Cənab Prezident, sizə müraciət edirəm. Sumqayıt sakiniyə, həyat yoldaşım Xəlilova Fəridə Aslan qızına 2017-ci ildə 50 dərəcəsi təyin olub 2-ci qrup. Amma Sumqayıt Sosial Müdafiə Fondu bunun 50-26 il stajı olmasına baxmayaraq 50 stajı qəbul etmir. 3 ildir bizi süründürürlər. 3 instansiya məhkəməsi keçmişik. Yenə də icra etmirlər, məhkəmələri saymırlar, öz qanunları işləyirlər. Xahiş edirik, bizə kömək edin. Xəstənin də vəziyyəti günü-gündən ağırlaşır. Bütün məmurlara müraciət eləmişəm. Heç bir xeyri yoxdur. Xahiş edirik, bir Azərbaycan vətəndaşı olaraq bizə kömək edin. Başqa bir əlacımız yoxdur. Özüm də işsizəm, 2-ci qrup şəkər xəstəsiyəm. ...2019-cu ilin oktyabr ayında Sosial Müdafiə Fondunun şöbə müdürü Çingiz Əliyev bildirdi ki, dövlət başçısının fərmanı ilə 2019-cu ilin yanvarından arxiv məsələləri üzrə problemləri, insanlar üzrəşdikləri problemləri əmək hesabçasının fonda təqdim etməklə həll edilməlidir. Lakin sizin fərmanınızı da bunlar saymırlar. İcra etmirlər. 3 dənə instansiya məhkəmə keçmişik. 3-ü də konstitusion hüququmuzu qoruyub. Amma bunlar saymırlar heç bir məhkəmə qərarı. Xahiş edirik artıq dərəcədə. Bizə kömək edin. Başqa bir kimsə yoxdur ki, biz ona müraciət edək. Mümkünsə kömək edin. Neyinim mən?